Üstü açıq kanalizasiya suları, çirkəb sulardan çıxaraq evlərə daxil olan sıçovullar. Acı mənzərə elə Sumqayıtın Acıdərə kanalındandır. Bura İnşaatçılar qəsəbəsinin Gecəqondu məhəlləsidir. Qeyd edim ki, Acıdərə kanalı məhz Gecəqondu məhəlləsinin ərazisindən də keçir. Sakinlər iddia edirlər ki, burada yalnız 40-50 metr məsafə qalıb ki, kanal adı o üzərində olduğu kimi acı olaraq qalır. Hər yeri düzəltdilər, buranı düzəltmədilər. Ay oğlum, orada partladı kanalizasiya. Getdik 5 dəfə, 10 dəfə su idarəsinə gəlmədilər. Axırda pul yığdıq özümüz. Bax bu arvatlar, bu mən o qonş. Yığışdıq, qazdıq, turbanı özümüz saldıq ora. Milçə əlinə tərpənmək olmur, ağzaqanad əlinə tərpənmək olmur. Həyətdə bacada da oturmaq olmur. Biz mən 15 illik gəlmişəm, elə belədir ki, belədir. Hələ baxan yoxdur. Açsan deyirsən, deyir düzəldərik. Baxarıq, düzəldərik. Ya bələdiyə deyirsən, bələdiyə deyir ki, düzəldəcəklər gəlib. Ona düzəldən var, heç kim gəlmir. 3-4 il bundan qabağı, bəlkə 5 il olardı yəqin ki, belə. Su bastı bizim podval, təqribən 70 santı o boyda ev 70 santı podval dolmuşdu. Camaat o yekə sabahlardan geyinib ondan keçirdi ora bura. Və onu da o vaxtdan bəri hələ təmizlənməyib. Təqribən bilmirəm 40-50 metr olar. Hər tərəf düzəlib, bizə bu tərəf qalıbdı. Elə günü-günü bizə alladılar, hə, hə, yox, yox, hani belə. Neçə dəfə də demiş ki, bu Azər suya, heç olmazsa turbadan zaddan verin bura, kəsək qoyaq. O da heç səzə vermədilər ki, bu balansdır, nə bilmən nədir, nədir, belə vermədi, hə. Elə də qaldı. Qeyd edək ki, Acıdərə kanalında təmir işlərini tender layihəsi əsasında özəl şirkətlərdən biri icra edir. Sumqayıt Su Kanal İdarəsindən bildirildi ki, mövcud vəziyyətlə bağlı həmin şirkətə məlumat verilib. Acıdərə kanalı böyük bir layihəni əhatə edir. Yəni Sumqayıtın əsasən fərdi yaşayış evlərinin və Sumqayıtın bir kənarının böyük kollektorlarının nəql edən bir xətti. Və bu da 25 kilometr böyük bir layihədir, layihə hazırlanıb. Bunlar belə deyək, etap-etap hissəli icra olunur. Bu hissəsi şəbəkədir. Yəni ana kollektora demək olar ki 4 kilometrində xətt yığılıb, ancaq bu şəbəkələr sonrakı etaplarda icra olunacaq və bundan da Arçko şirkətinə müraciət eləmişik, özlərinin də xəbəri var. Sonraki etapda bu xırda şəbəkələr boruya alınıb kollektora birləşəcək. Qurum rəsmisi onu da bildirdi ki, problem yay aylarına qədər öz həllini tapacaq.